biz tarixə baxdığımız zaman görürük, tarixdə müəyyən hadisələr baş verir. Görürük, məsələn, bir hadisəni ya filmə çəkirlər, film olan hadisələrə baxdığımız zaman görürük, o filmlər bəzən həqiqəti əks etdirir və bəzən də bir ssenaristin təxəyyülünü əks etdirir. İmam Hüseyn əleyhissalamın hadisəsinə baxdığımız zaman, aşurasına baxdığımız zaman görürük, həzrət bir ssenaristə ehtiyac duymadı. Bu aşura hadisəsini qələmə almağa ehtiyac duymadı. O, özü bu hadisənin ssenaristi olaraq, özü bu hadisənin baş rol oyuncusu oldu və öz səhabələri ilə birlikdə, öz qanı ilə, səhabələrinin qanı ilə bu hadisəni tarixdə öz qanları ilə yazdılar və yaşatdılar. Həqiqi olan bir hadisəni yaratdılar. Bir hadisənin, böyük bir hadisənin yaradıcısı oldular. Hər bir hadisədə bir lider, bir rəhbər olmaqla yanaşı, o liderin, o rəhbərin yardımçıları, yarı-yavərləri də olmalıdır. İmam Hüseyn əleyhissalam da aşura hadisəsini yaratmaq üçün, canlandırmaq üçün, düzdür, özü baş rolda idi, balaları, qardaşları onunla çiyin-çiyinə dayanmışdılar. Amma bunların kənarında onun qohumlarından olmayan, qohum-əqrəbasından sayılmayan insanlar belə var idilər ki, o həzrətin yavərləri idilər, yardımçıları idilər, səhabələri idilər. O şəxslər də, o böyük şəxsiyyətlər də İmam Hüseyn əleyhissalamla çiyin-çiyinə verdilər və o həzrətin amalı uğrunda canlarını fəda etdilər. İmam Hüseyn əleyhissalamın o gözəl səhabələrinin vəsfini Əli əleyhissalamın dilindən eşitmək istəsək, Həzrət Əli əleyhissalam bu cür buyurur. Buyurur: "Və xeyrul xəlqi və səyyiduhum bə'dəl Həsəni əleyhissalam ibni əxuhul Hüseyn əleyhissalam əl-məzlum bə'də əxih." Buyurur ki, xəlqin ən yaxşısı, cəmaatın, ən məxluqatın ən xeyircisi, ən yaxşısı və onların ən böyüyü, ən ağası, ən sərvəri İmam Həsən, oğlum Həsən əleyhissalamdan sonra onun qardaşı Hüseyn əleyhissalamdır. Buyurur: "Əl-məktulu fi ərzin kərbu bəla." Həzrət buyurur, Həzrət Əli əleyhissalam buyurur ki, İmam Hüseyn əleyhissalam Kərbəla torpağında şəhadətə çatdırıldı və sonra buyurur: "Əla innəhu və əshabuhu min sadatiş-şuhada yevməl-qiyamə." Buyurur: "Bilin, agah olun, qəflətdə qalmayın. Bilin ki, İmam Hüseyn əleyhissalam və onun səhabələri qiyamətin günündə Allah yolunda canlarını fəda edən insanlardan, şəhid olanların sərvəridirlər, ağasıdırlar."